Bismillah. Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Sizlərlə kanalımda yenidən görüşdüyümdən məmnunam. Bu dərsimdə mən sizlərə biologiya fənninin dərsi təqdim edəcəm Allahın izniylə. Dərsimiz 11-ci dərsdir. Çoxlu sayda müraciətləri nəzərə alaraq mən söz verdiyim kimi sizlərə inşallah ki, həm bu mövzuda, həm də digər mövzularda dərsləri məmnuniyyətlə hazırlayıb təqdim edəcəm Allahın izniylə. Bütün dərslərimi izləyən, bəyənən və şərhlər bölməsində xoş sözlərini, fikir və təkliflərini yazan hər bir şəxsə ayrı-ayrılıqda təşəkkürümü bildirirəm. İnşallah ki, Allahın izni ilə mən davamlı olaraq sizlərə dərslərimi təqdim edəcəm. Sizlərdən də rica olunur, həm bu dərslərimi, həm də digər dərslərimi müntəzəm olaraq izləyəsiniz, kanalıma dəstək olmaqla davam edəsiniz. Yəni, tanıdığınız şəxslərə dərslərimi tövsiyə edin, dərslərimi, bəyəndiyiniz dərslərimi like etməyi davam edin. Mən də inşallah ki, söz verdiyim kimi bütün mövzularda sizlərə məmnuniyyətlə dərslərimi hazırlayıb təqdim edəcəm Allahın izni ilə. Bildiyiniz kimi bizim bütün dərslərimizin formatına uyğun olaraq mən sizlərə iki hissədən ibarət olan dərs təqdim edəcəm inşallah. Dərsimizin ilk hissəsində mən öncəki dərslərdə ev tapşırığı olaraq təqdim etdiyim suallardan bəzilərini qarışıq formada ekranlarınıza gətirəcəm və sizlərdən həmin sualları cavablandırmaq rica olunacaqdır. Sizin düşünməniz üçün bir qədər zamanınız olacaq və bu dərs zaman bitdikdən sonra düzgün cavab ekranlarınıza gətiriləcəkdir. Bununla da siz müəyyən etmiş olacaqsınız ki, təqdim edilmiş sualı düzgün cavablandırdınız ya yox. Və dərsin ikinci hissəsində hər zaman olduğu kimi yenə ev tapşırıq olaraq cavablarla birlikdə suallar təqdim olunacaq və rica olunacaq dəftərlərinizdə qeyd edərək növbəti dərs üçün hazırlıqlar görəsiniz. Nəzərinizə çatdırım ki, kanalımda playlistlər mövcuddur. Siz buyurub playlistlər bölməsinə keçid edib həm bu mövzunun, həm də digər mövzuların ilk dərsindən başlamaqla bütün dərslərdən ardıcı olaraq yararlana bilərsiniz. Bir də bir nəzərdə bir məlumat çatdırmaq istəyirəm. Abituriyent və məktəbliləri yüksək nəticələr və nəticələrlə universitetlərə qəbul üçün əzmlə fəaliyyət göstərən kurs rəhbərlərinin və müəllimləri nəzərinə çatdırmaq istəyirəm ki, kanalımda siz özünüz haqqında, fəaliyyətiniz haqqında məlumat verə bilərsiniz və bunun üçün siz Instagram ünvanına yazaraq müraciət edə bilərsiniz. Inboxa yazaraq müraciət edin. İnşallah ki, sizlərin də məlumatınız mənim kanalımda təqdim olunacaqdır. Beləliklə, dəyərli izləyicilər, öncəki dərsləri izləmişsinizsə və bugünkü dərsin suallarına cavablandırmağa hazırsınızsa, buyurun, bismillah deyib keçid alaq dərsimizin ilk sualına. Əksər canlıların ən kiçik struktur və quruluş vahidi olan hüceyrə nələrdən ibarətdir? Əksər canlıların ən kiçik struktur və quruluş vahidi olan hüceyrə su, mineral duzlar və iri molekullu birləşmələrdən ibarətdir. Hüceyrələr birləşərək nəyi əmələ gətirir? Hüceyrələr birləşərək toxumaları, toxumalar isə orqanları əmələ gətirir. Orqanizmlərin bir çoxunda skelet əzələlərlə birlikdə nəyi əmələ gətirir? Orqanizmlərin bir çoxunda skelet əzələlərlə birlikdə dayaq hərəkət aparatına əmələ gətirir. Zox hansı hissələrdən ibarətdir? Zox gövdə, yarpaq və tumurcuqlardan ibarətdir.
Bitkinin havadan qidalanmasında iştirak edən əsas orqanı hansıdır? Yarpaq. Adaptasiya nədir? Adaptasiya dəyişilmiş mühit şəraitinə təkamül nəticəsində orqanizmlərdə yaranmış uyğunlaşmadır. Cansız təbiət amilləri hansılardır? İşıq, temperatur, rütubət, torpaq və hava. Hansı dənli bitkini Asiyanın çörəyi adlandırırlar? Düyünü. Virus sözü Yunancadan tərcümədə nə deməkdir? Virus sözü Yunancadan tərcümədə zəhər deməkdir. Örtülü toxumlu bitkilər şöbəsinin digər adı nədir? Çiçəkli bitkilər. Yırtıcılar dəstəsinin ən böyük heyvanı hansıdır? Ağ ayı. Hansı molekullar canlı orqanizmlərdə irsi məlumatın saxlanılmasını və nəslə ötürülməsini təmin edir? Nukleyin turşuları iri molekullu təbii üzvi maddələrdir. Bu molekullar canlı orqanizmlərdə irsi məlumatın saxlanılmasını və nəslə ötürülməsini təmin edir. Bakteriyalar bir-birindən nə ilə fərqlənir?
Bakteriyalar yaşadıkları mühit şəraitindən asılı olaraq hüceyrələrin forması, tənəffüs, qidalanma və digər xüsusiyyətlərinə görə bir-birindən fərqlənir. Kənaf bitkisindən sənayenin hansı növündə istifadə olunur? Toxuculuq sənayesində. Təsnifat sisteminə uyğun olaraq oxşar növlər nələrdə birləşdirilir? Təsnifat sisteminə uyğun olaraq oxşar növlər cinslərdə birləşdirilir. Hüceyrənin hansı hissəsi onu xaricdən örtərək ətraf mühitin təsirindən qoruyur? Qılaf. Su itində tənəffüs orqanı hansıdır? Ağciyər. Azərbaycanda neçə milli park, neçə qoruq və neçə yasaqlıq vardır? Azərbaycanda 8 milli park, 12 qoruq və 24 yasaqlıq vardır. Qəlsəmə ilə tənəffüs edən heyvanlar hansı mühitdə yaşayırlar? Qəlsəmə ilə tənəffüs edən heyvanlar suda yaşayırlar. Dara toxumunun cücərməsi üçün nə qədər su tələb olunur? 4 dəfə az su tələb olunur.
Dəyərli izləyicilərim, dərsimizin ilk hissəsini məmnuniyyətlə sizlərə təqdim etdim. Ümid edirəm, sualları cavablandırmaqda çətinlik çəkmədiniz. Əgər çətinlik çəkdiyisəniz, rica edirəm, öncəki dərsləri təkrarən izləyin və bu dərsi yenidən izləsəz, inşallah ki, artıq sualları asanlıqla cavablandıra biləcəksiniz. Gördüyünüz kimi, fənnimizin adı, yəni dərsimizin adı biologiya olsa da, mən zoologiya, mikologiya və digər suallar səpkidə olan suallar da sizlərə təqdim etmişəm ki, ətraflı məlumatlı olasınız. Ümid edirəm, dərsimi bəyənmiş olursunuz. İndi isə keçid olaraq dərsimizin sonuncu ev tapşırığı bölməsinə, dərsin bu bölməsinə mən sizlərə ev tapşırığı olaraq cavablarla birlikdə suallar təqdim edəcəm və rica edirəm dəftərlərinizə qeyd edərək növbəti dərs üçün hazırlıqlar görəsiniz. Yəni bildiklərinizi təkrarlayın, bilmədiklərinizi öyrənin ki, mən inşallah ki, Allahın izni ilə hər gün təqdim edəcəyim sizlərdən, dərslərdən sizlərə bildirim gəlsin və sizlər dərslərə qoşulub izləyərək sualları cavablandıra biləsiniz. Beləliklə, buyurun, keçid alaq dərsimizin sonuncu ev tapşırığı bölməsinə. Eukaryot hüceyrələrinin hansı bölmə üsulunda xromosom sayı ana hüceyrədə olduğu kimi qalır? Mitoz bölünmə üsulunda. Penisilini hansı bakterioloq alim kəşf etmişdir? Alexander Fleming. Yığılma xassəsi hansı heyvan toxuması üçün xarakterikdir? Əzələ. Pomidor bitkisi Avropaya hansı ölkədən və neçənci ildə gətirilmişdir? Pomidor bitkisi Avropaya Cənubi Amerikadan 16-cı əsrdə gətirildi. Canlı təbiəti nələr təşkil edir? Bitki və heyvanlar, həmçinin bakteriyalar, göbələklər və viruslar birlikdə canlı təbiəti təşkil edirlər. Mikroskopiya üsulu nəyə əsaslanır? Mikroskopiya üsulu mikroskopun kömək ilə müxtəlif obyektlərin öyrənilməsinə əsaslanır.
Gübreler neçə cür olur? Gübreler iki cür olur. Üzvi gübreler ve mineral gübreler. Filin çekisi ne kadar olur? Filin çekisi 4-5 ton olur. Özlərinə lazım olan üzvi maddələri qeyri-üzvi maddələrdən sintez edən orqanizmlər necə adlanırlar? Avtotrof maddələr. Payız gülü başka cür necə adlandırılır? Xrizantema. Dəyərli izləyicilərim, məmnuniyyətlə hazırlayaraq dərsimi ümid edirəm, bəyənmiş oldunuz. Mən məmnuniyyətlə sizlərə dərslərimi təqdim edirəm. Bütün dərslərimi bəyənən hər bir şəxsə ayrıqda təşəkkürümü bildirirəm. Sizlərdən rica edirəm, bəyəndiyiniz dərsləri like etməyi unutmayın. Həmçinin dərslərimə abunə ola, kanalıma abunə olub zəngər işarəsini seçməyi unutmayın ki, mən inşallah ki, Allahın izniylə hər gün təqdim edəcəyim dərslərdən sizlərə bildirim gəlsin və sizlər dərsləri ardıcı olaraq izləyə bilərsiniz. Eləcə də fikir və təkliflərinizi şərhlər bölməsində yaza bilərsiniz. Həmçinin sizlərdən rica edirəm dərslərimi tanıdığınız şəxslərə tövsiyə edəsiniz. Bütün dərslərimi izləyən hər bir şəxsə ayrı-ayrılıqda təşəkkür edirəm. Sona qədər dərsimi izlədiyiniz üçün sizlərə minnətdarlığımı bildirirəm. Bu dərslik məndən bu qədər. İnşallah növbəti dərslərimizdə görüşərik Allahın izni ilə. Sağ olun, salamat qalın və Allaha emanət olun.